sualla bağlı bildirim ki, burada vergi ödəyicilərin sayının müqayisəsindən daha çox Bakı şəhəri və regionlarda vergi ödəyicilərin strukturuna nəzər yetirmək lazımdır. Belə ki, bilirsiniz ki, vergi qanunvericiliyinin tələbləri baxımından iri vergi ödəyiciləri, xüsusi vergi rejimində fəaliyyət göstərən vergi ödəyiciləri, təbii insar subyektləri Bakı şəhərində Milli Gəlirlər Departamentində cəmlənmişdir. Bu sektor üzrə ona görə Bakı şəhərində daha çox vergi daxılları olur ki, nəinki regionlardan. Lakin regionlara ayrılan investisiyaların özü də ərazi vergili orqanları üzrə daxılmara ciddi artımlarla müşahidə olunur. Belə ki, əgər 2018-ci ilə 2017-ci ilə müqayisə eləsək, regionlardan vergi daxılmarında 14% artım olmuşdur. Lakin bu ilin 4 ayının, ötən ilin 4 ayının faktını müqayisə etdikdə isə burada artım 24% təşkil etmişdir. Yəni, baxmayaraq ki, regionlarda daha çox orta, mikro, kiçik və orta sahibkarlıq subyektləri fəaliyyət göstərirlər, bu fonda da regionların vergi daxılımlarında artımla müşahidə olunur.